döyülən uşağın atası studiyaya gəldi. Öhdəsindən gələnmədi, boğlandı. Bu bax. Arada qala-qala gətirib, mənim bugünkü günə çıxartdı mənim valideynlərim. O keçmiş həyat yoldaşından evladını tələb etdi. Mamı bu dən tutdum ki, mən arvat taparam da mamı taparam. İki mərtəbəli evi qaynana ilə həyat yoldaşına verib qaçıblar. Uşaq kimdə qalacaq? Bir müəllimənin öz uşağına bu cür işkəncə verməsi. Birazdan səni axtarıram da.